Qəfəlsə çarayonunda qəbristanlıqdan qayıdan şəxs qəfil vəfat edib. Hadisə rayonun Mirzə Qurbanlı kəndində baş verib. Kənd sakini Bilal Quliyev bayramla əlaqədar qəbristanlığa gedərək həyat yoldaşının məzarını ziyarət edib. Geri qaydarkən həmkəndlisi Ramiz Mustafaev onun qarşısını kəsib və barmağındakı üzüyü verməsini tələb edib. Bundan sonra Bilal Quliyev isterik şok vəziyyətində rayon xəstəxanasına müraciət edib. O həmkəndlisi Ramiz Mustafaevin ağacla ona zərbələr indi dərdini bildirib, lakin müayinə zamanı Bilal Quliyevin bədənində xəsarət izləri aşkar edilməyib. Xəstəxanadan evə qayıdan şəxs gecə saatlarında qəfil vəfat edib. Faktla bağlı Neftçala rayon prokurorluğunda araşdırma aparılır. Hadisəni törədən Ramiz Mustafaevin ruhi əsəb xəstəliyindən əziyyət çəkdiyi bildirilir.